Bize satılan qidaların zərərləri. Sağalmayan xəstəliklər kateqoriyası çox geniş bir satalım. Bütün məhsulların tərkibində qatqı var. Şirin zəhərləri bizə kim satır? Kəpəhli çörəkdən, çovdar sortlu çörəkdən istifadə eləsinlər. Çünki mənşəyini bilmədiyimizdir. Ərzaq məhsulları haqqında dəhşətli gerçəklər. Buğdanın tərkib baxımından artıq özü dəyişilibdir. Elə bir üfunətli iyi də gəlir ki, onlar mənə görə daha təhlükəlidir. Mağaza qidasından üz döndərən ekspertlərdən ağla sığmaz açıqlamalar. Süd məhsullarını məcbur marketlərdən alırıq. Təbii süddən əsər əlamət yoxdur. Bitki yağının bişirilmə üsulu ilə alınmış bir məhsuldur. Saat 15:10-da. Sponsorlar: Min Bərəkət, Halal Nemət, Z Times, Xaricdə Təhsil Şirkəti və Uğurlu Addım Akademiyası.